Mövzumuzun adı Beysətdən Zühura. Bugünə qədər, yəni iki gecə mən sizə danışdığım mövzuları xülasə etsəm, 5 dənə mövzuya toxunmuşam. 1. Beysət nə deməkdi? Tərifi nədir? 2. Beysət yəni peyğəmbərlərin gəlişi. Niyə gəlirlər? Saadət və xoşbəxtlik konsepsiyasını gətirirlər. 3. Ağıl kifayət eləmirdi. Nə ehtiyac vardı peyğəmbərlər gəlsin? Cavab: Tənha kifayət eləmir. Tənha kifayət eləmir. 4. Dini mətnlərdə ağlın yeri və rolu. 5. Peyğəmbərin Allah vəlisinin mühümliyi. Xahiş edirəm sizdən. Təzə qoşulanlar varsa ki, bilirəm var. 2 dənə xutbəyə qulaq asın. Ümumiyyətlə xahiş edirəm ki, 10 silsili imkan təqdirində qulaq asın ki, bunlar biri digərindən əlaqəli mövzulardır. Düzdə elə danışıram ki, hər təzə gələn yeniləsə götürsün. Bu öz yerində. Amma 10 dənə çıxış ki, nəsib olsa, əgər Allah ömür versə mən danışa bilsəm, bunlar biri digərindən bağlıdır. Və silsilə, pillə-pillə gedirik. Pillə-pillə gedirik. Allahın inayətini. Vəhyin əhəmiyyətinə toxundum. Vəhiy, yəni Allahın buyruqları. Mənəvi səmadan gələn cümlələr. Həmən vəhiyə əlavə eləyək peyğəmbərlərin və imamların sözünü. Hədislər. Həm ayə, həm hədis. Bu məsələnin bir tərəfidir. Ayə və hədisləri quşun bir qanadına bənzədə bilərik, ağlı o birisi qanada bənzədə bilərik. Allah bizə belə buyurur, deyir, danışanda ya ayəyə, ya səhih hədisə əsaslan, ya da əqli əsaslanman olsun. Boş yerə danışma. Söykənəcək yerin olsun. Ya əqlə vəhyə, ya hədisə söykən. Quranda qınıyır. Kimi? Deyir, minən nasim. İnsanların bəzisi. Mən yücədilu fillah. Mübahisə edirlər. Bi qeyrə elmin. Əqlə əsaslanma yoxdur. Bir, bi qeyrə elmin. Bir dəlil olsun. Bir əqlə əsaslanması olsun, yox. Və la hudən. Vəhyə söykənsinlər, hədisdisinlər, o da yoxdur. Və la kitabin munir. Sən axı peyğəmbər də deyilsən. Sənə kitab nazil olmayıb ki. Peyğəmbər deyilsən. Vəhyə söykənmirsən, əqlə əsaslanmırsan. Danışdığın söz puçdur. Qəşəng də ola bilər. Dəyəri yoxdur. Ona görə keçən söhbətlərimizdə mən vəhiydən çox danışdım. Amma bu demək deyil, Quranı götürək, hədisləri qoyaq kənara. Quran özü deyir ki, hədislərə müraciət edir. Ayə deyim. فَاِنْ تَنَازِعَتُمْ فِي شَيْءٍ Elə ki, bir dənə şeydə bir mübahisəviz düşdü. فَرُدُّوهُ اِلَى اللّٰهِ وَاِلَى الرَّسُولِ وَالرَّسُولِ Ya Allaha söykənin, belə deyək. Bir ayəyə söykənin. وَالرَّسُولِ Yaxud Peyğəmbərin sözünə, hədisə. Yəni, burada bu mövzuya toxunub deyənə, burada bu qədər danışılıb. Hədis ola bilər, imamın da hədisi olsun. Ayədə ki, bəllidir. Bəzi məqamlar əqlə əsaslanma. Bu, Quran ayəsi. Və dünənki gecə belə bir söz işlətdim. Beysət yəni nə oldu? Beysət yəni hərəkət. Beysət yəni titrəyiş. Beysət yəni təlatüm. Beysət yəni deyişilir aləm. Amma dedim, bu təlatüm ilk öncə Peyğəmbərin canında baş verir. Bu beysət Peyğəmbərin vücudunda baş verir. Peyğəmbər içində bir titrəyiş baş verir. Ondan sonra gəlir, inir. Cəmiyyəti deyişir. Və Allah mütal, Allahımız, Yaradanımız belə bir insanlara,
yəni Allah vəlilərinə, başda peyğəmbər və imamlar olmaq şərti ilə xüsusi bir istedad verir. Özəl bir dərk və bəsirət verir. Xüsusi təhlil etmə qabiliyyəti verir. Çünki insanlar böyük görəcək axı. Ona görə bunlara çox verir. Bu ayrı seçkilik deyil. Bu ayrı seçkilik deyil. Deyəcəm ya, ayrı seçkilik deyil. Dinlə. Və belə insanlara Allah xüsusi kömək edir. Allah vəlisinə Allah xüsusi kömək edir. Peyğəmbərinə, imamına. Ayədir bu. Lənən suru, rusulənə, peyğəmbər. Peyğəmbərlər, bəli. Sizi köməksiz qoymaram. Nəsə tapışırmışam süzlənəm mən. Meydanda tək deyilsiniz. Davamına baxın. Bu təkcə peyğəmbərlərə aiddir. Allah tez. Vəlləzinə amən o. Ey peyğəmbərin yolun gedən Allah vəliləri, sizə də aiddir bu. Sizi tənha qoyaram mən. Yox, tənha qoymaram. Qiyamətə qədər peyğəmbərin missiyasını icra edən Allah vəliləri sizə də kömək edəcəm. Siz mənlə olun, mən sizlənəm. Narahat olmuyor. Allah niyə onlara xüsusi istedad verirsən? Allah onlara niyə xüsusi bir bacarıq verirsən? Cavab. Çünki boyunlarına düşən vəzifə kiçik, sıradan bir iş deyil. Onlar gəliblər köklü, fundamental işlər görsünlər. Onların böyük bir xidməti var. Peyğəmbərlər böyük iş görürlər, kiçik iş görmürlər. Ona görə də onlara böyük bir istedad verir Allah. Gəlirlər dəyişməyə bəşəriyyəti. Özü dəyişikdir iki cürdür. Misal deyim, bir evdir, onu dəyişmək istəyirsən biraz. Neynirsən? Biraz rəngi deyirsən, orasın, burasın. Sonra qapısını dəyişirsən, pəncərəsini dəyişirsən. Bu da bir dəyişiklikdir. Bir dəyişiklik də var. Baxırsan, görsən, yox, bu rəngləməklə deyil. Gələk yenisini tikəsən. Görsən, sökür yenisini tikir. Gör, bu münasib ev deyil. Peyğəmbərlər ikinci növ dəyişiklikdən edirlər. Bu asandır. Peyğəmbərlər gəlir, görür, cəmiyyətə oturuşmuş dəyərlər var ki, onlar qeyri-islami dəyərlərdir, ilahi, qeyri-insani dəyərlərdir. Gəlir, onları deyişir. Köklü işlər görürlər peyğəmbərlər. Demirəm, heç müsbət dəyər olmur, amma çox az. Köklü dəyərlərdə problem var. Peyğəmbər gəlir, bunları deyişməlidir. Bir nəfər insan deyişmək istəyirsən, nə qədər əziyyət çəkirsən? Deyirsən, alınmır bundan. Bu, elə 30 ildir belə fikirləşir. Mən bunu necə deyişim? Necə fikrin deyişim? Bu, 30 ildir belə yaşayır. Sən bir nəfəri deyişmək istəyirsən, deyirsən, bu çətindir. Peyğəmbər gəlir, bəşəriyyəti deyişir. Gör, nə boyda missiyadır. Ona görə buna Allah böyük bir güc verir, potensial verir və istedad verir. Allah qoymur ki, tənha qalsın. Onların hədəfi nədir bəs? Peyğəmbərlərin hədəfi nədir? Cavab. Peyğəmbərlərin hədəfi və missiyası xilqətin hədəfi nədirsə odur. Xilqətin hədəfi nədirsə odur. Allah bu aləmini yaradıb. Deyib, bütün aləmi ilə səni üçün yaraddı. Huvəlləzi xaləqə mə fil ardı cəmiyə. Xaləqə ləkum mə fil ardı cəmiyə. Sizi üçün yaraddım bu cəmi, aləmi, bu yeri. Peyğəmbər neynir? Peyğəmbər bəni Adəmi, Adəm övladını kamil bir insan olması üçün şərait yaradır. Bəni Adəmi kamil bir insana çevirir. Bunun da bir dənə yolu var. Adi bir insanın kamil bir insana çevrilməyin bir dənə yolu var. O da Allaha qovuşmaqla mümkündür. Başqa yolu yoxdur. Elə buna görə də dində prioritet məsələ insandır. İlk ayə nə nazil olub?
Baxın, iqra. Bismi Rabbikellezi xalaq. Oxu Rəbbin adından. Sonra, iqra bismi Rabbikellezi xalaq. Xalaqan insana min alaq. Mən insanı yaratmışam. Bütün aləm o yaradı bu. Dayandı insanda. Əlini qoydu insanın üstünə. Mən bunu yaratmışam. Peyğəmbərə ilk nazil olan 5 ayədə bu söz deyilir. Bütün aləmi yaradıb Allah. Gəlir dayanır insanın üstündə. Ya Resulallah, bəli, bunu yaratmışam amına. O bilən məgər sən yaratmamışsan. Onlar bilir, hə, bildim. Bunu əsas budur, mərkəz budur. Dində mühüm mövzu insandır. İlahi baxışda ictimai ədalət, texnologiyanın inkişafı, elmin tərəqqisi, iqtisadi inkişaf hər şey demək deyil. İlahi baxışda bu hər şey demək deyil. Bunlar son deyil. Bu dediklərim hamısı ilkin mərhələdir. Son hədəf nədir? Son hədəf insanın xaliqə qovuşmasıdır. Bu deyilənlər zəmindir, müqəddimədir. İnsanın Allaha qovuşması üçün. Çox təəssüf, müasir dünyamızda insan qalıb kənarda. Elm, texnologiya inkişaf edir, amma insan qalıb kənarda. Bir dənə misal çəkim sizə. Bir bağban, nəzərə alın bir bağban. Bir bağ yaratmaq istəyir. Neyinir? Mümbit, münasib bir yer axtarır. Şoranlıqda bağ olmayacaq. Mümbit və münasib yer axtarır. Suya yaxın bir yer olsun, su olsun ən azından orada. Yəni. Belə bir yer axtarır. Torpağı şumlayır. Sonra hasarı alır. Bunlar niyə eləyir? Bu niyə eləyir? Bu bağbanın son hədəfidir. Yox, bağbanın son hədəfi deyil ki, bağban bu şəraiti yaradır ki, orada güllər, çiçəklər, ağaclar bitsin. Yoxsa orada gül əkməyəcəksə, ağac əkməyəcəksə, çiçək əkməyəcəksə, hasarı rəngləyir qəşəng. Qapısını bir başqa cür dəyişir, gözəl bir darvaza qoyur. Sökür hərdən darvazanı, həyəti, hasarın sökür, yenidən bir nə qəşəng dikir. Baxırsan qıraqdan nə qəşəng, amma içində nə gül var, nə ağac var, nə çiçək. Dediyim ictimai ədalət, iqtisadi inkişaf, elmin, texnologiyanın tərəqqisi o bağ misalındadır. Əgər orada güllər, çiçəklər, ağaclar bitməyəcəksə, nə mənası? Onlar bir zəmindir ki, insan insan olsun. Mane olmasın, ictimai ədalət qurulur ki, bir mane olmasın insana ki, insan rahat şəkildə gəlib Allahına qovuşa bilsin. Qururlar onu. Ona görə Quranda ayə deyir, onu yaradırlar, liyəqumən nas bil qist. Gəlirlər, ictimai ədalət qururlar. Peyğəmbər gəldi, gördü işlərdən biri bir bazarı dəyişdi, iqtisadiyyat qurdu. Məkkədən Mədiniyə icraat edəndə məcid dikdi öz yerində. Bir dənə də gəldi bazar dikdi. İqtisadiyyatı qurdu. Elmin inkişafı üçün zəmin yaratdı. Amma Peyğəmbər bunları bir zəmin olaraq yaratdı. Ki orada rahat insan neyə bilsin, Allahına qovuşa bilsin. Hatta maddi sıxıntı, iman biraz zəif olanda ibadətinə də mani olur. Maddi sıxıntı olanda, iman biraz zəif olsa, insan ibadətinə də mani olur. Peyğəmbər gəlir elə bir şərait, peyğəmbərlər gəlir elə bir şərait yaratsınlar ki, o maniyələr hamısı çəkilsin kənara, bəşər rahat olsun, orada bir çətinlik olmasın, rahat gedib Allahına qovuşa bilsin, rahat ibadət eləyə bilsin. Yoxsa buradan ibadət eləmək istəyir, oradan fikirləşir, ay Allah, görürsən, bu pulu tapa biləcəm yoxsa yox, bunu verə biləcəm yoxsa yox, borcu qaytara biləcəm yoxsa yox. A, filan şeyin vaxtı gəldi çatdı, kreditin vaxtı gəldi çatdı. Bu başından, bu zeyindən rahat ibadət deyə bilmir bəşər. Deyir, amma hamıya aid deyil bu. Hadətən belədir. Peyğəmbərlər gəlib bunu yaradırlar, bu şəraiti ki, qoy rahat olsun ki, cəmiyyət Allaha qovuşa bilsin.
Ama yalnız onu yaratsınlar, yok o değil. Bəzilər də imam zamanı bilirsiniz niyə gözləyir? Zühurdu da besətdən zuhura. Dünyaları üçün gözləyir. Eşidiblər ki, imam zaman gələndə qəşəng olacaq hər şey. Dünyaları üçün gözləyirlər onu. 70 illəri üçün gözləyirlər onu. Yaxşı baxış deyil bu baxış. Mən Əl-Əl-Əslam bir dənə cümləsini yazmışdım. Bir neçə vaxt bundan qabaq yazırdım ki, xütbəyə hazırlaşanda bugün danışım sizə. Gəldi çatdı yeri, bugün deyirəm sizə. Elə ki, Əl-Əl-Əslamı gəldilər, yığışdılar ki, başına ki, sən keçindi artıq. Keç başa, üç xəlifədən sonra. Nə qədər adam yığışmışdı. Əl-Əl-Əslam bir dənə cümlədir orada. Kitabdır bu. Dedi, gəlmiş üzə bildim. Çoxuvuz. Leysə əmri və əmrukum vahid. Hədəflərimiz eyni deyil. Mən başqa şey istəyirəm, siz başqa şey istəyirsiniz. Nə oldu ki, nə istəyirik ki? Siz başqa şey istəyirsiniz. Mən başqa şey istəyirəm. Hələ qulaq az cümləyə. Çox maraqlıdır valla. Siz necə mənim vilayətimdəsiniz ki? Sizin başqa hədəfiniz var, mənim başqa hədəfim var. Sən başqa yerə gəyirsən, mən başqa yerə gəyirəm. Sən məndən gedə bilməyəcəksən axıra qədər. Bir dənə bir oxumuşdum deyəsən, bir nəfər bir nəfərə aşıq olur, minir deyir dəvəsinə, gedmək istəyir öz məşuqu ilə görüşməyə. Leyli Məcnunda da yoxsa harada oxumuş, çoxdan oxumuşam. Getmək istəyir görüşə. Deyir, öz dəvəsin ki götürür, minir belinə ki geçsin, dəvəsində bir balası var. Gedir bu yolu. Bu aşıq ki məşuqu fikirləşəndə dəvə fırlanır, qayıdır təzdən yuvasına. Bir də ayılır, bu da onu fikirləşir öz məşuqu. Bir də ayılır ki, harada mən bir yaxı çıxmışdım buradan, yenə təzdən qayıtmışam bura. Təzdən bunu hərəkətə gətirir, yenə də gedir, yenə məşuqun fikirləşəndə biraz gözünü açıb görür, yenə də həmən yerə qayıdıb bu. Birdən qayıdır orada bir cümlə deyir, deyir, sənin məşuqunla mənim məşuqum fərqlidir. Ona görə sən o tərəfə gəlsən, mən bu tərəfə gəyirəm. Biz bir yana gəlib çata bilməyəcəyik. Sənin fikrin orada qalıb, mənim fikrim bu yanda qalıb. Bizim hədəflərimiz ayrıdır. Biz bir yana gəlib çıxa bilməyəcəyik. İmam-ı zamanın intizarında olan şəxsin hədəfi İmam-ı zaman əleyhissalamın hədəfi ilə ayrı olsa, o həqiqi intizar əhli ola bilməz. Bu zühur cümüşsüz. Keçdim bu tərəfə. Leysə əmri və əmrukum vahid. Hədəflərimiz fərqlidir. Əl-Əl-Əslam deyir. Nə daxif hədəfimiz? Maraqlı. Gəldim çatdım. İnni uridukumullah və əntum turidunəni li ənfusikum. Siz məni özünüz üçün istəyirsiniz. Mən sizi Allah üçün istəyirəm. Siz məni özünüz üçün istəyirsiniz, dünyanız üçün. Mən sizi Allah üçün istəyirəm. Fərqimiz budur. Sizin bəzilərinizin dünyavi işləri yaxşı getmir, ona görə gəlin üst qapına. Mən sizi Allah üçün istəyirəm. Fərq budur. Allah vəlisi bəşəriyyəti Allah üçün istəyir. Allah üçün istəyir. Və bəşəriyyəti Allaha qovuşdurmaq istəyir. Deyə bilirəm də yəni ki, inşallah izləyicilərimiz başa düşürlər fikrimi. Peyğəmbər səni Allah üçün istəyir. Peyğəmbərin dərdi budur ki, sən Allaha qovuşasın. Bunu eləmək üçün əziyyətlərə qatlaşır bizim Peyğəmbərimiz və Peyğəmbərlərimiz. Bu, böyük səbir, iradə, əzim, dözüm tələb edir. Bu, asan iş deyil. Özü qəşəyəm bilirsiniz. Asan iş deyil. Ona görə Allah Teala nə deyir? Lə qədər səlnə Musa. Musa səni göndərdik. Ay Musa, sən amma tənha qoymadıq ki biz. Qatilivin qucağında böyütdük səni. Fironun qucağında. Sən gördün o kimdir. Fikirləri nədir? Düşüncəsi nədir? Planı nədir? Onun evində böyütdüm səni. Sonra oradan çıxartdım, apardım səni Şüeybə təhvil verdim. Sonra dedin Harunu mənə ver, Harunu sənə verdim. Sonra səni Xızırla qovuşdurdum. Sonra dedin Rəbbi şirəhli sədri, geniş qəlb ver, onu da verdim. Nə istədim, verdim.
Ama niye verdim? Çünkü senin büyük bir hedefin var idi, ona göre sana kömük eledim. Ama Musa ayenin axırdı bu. Demirəm səbirli ol. Sabir ol demirəm sənə. Demirəm şükür elə, şakir ol. Likulli səbbarin şəkur. Qurandakı termin var, bunu eşidin. Bir sabir var, bir səbbar var. İkisi de səbirdir. Bir şakir var, bir şəkur var. İkisi de şükürdür. Amma fərqlidir. Demirəm səbir elə. Demirəm şükür elə. Səbbar səbrin zirvəsidir. Şəkur şükrün qülləsidir. Gərək çox səbr eləyəsən. Çox şükür eləyəsən ki, bu işi görə biləsən, yoxsa bacarmazsan sən. Bəzi vaxtlar dost başa düşər, düşmən doğrudan heylə. Bacarmazsan sən. Çətin yoxdur. Allah vəlisi gəlib bu cür olsun. Bir şəxs deyir, deyir, ilahi, Hüseyni Aşura'da gördüm. Hərdən deyirəm, bir bəlanı, belə Allah pərdəni çəkə, adam o Kərbəladakı hadisələrə bir baxıydı. Mən Əşi Nəcəf haqqına deyirləri, deyir, dəhşət deyir, valla, o şəxsiyyət kimiymiş. Deyir, danışanda Rozəni elə bildir, gözündən pərdələr çəkilirdi, o aləmi görürdü, Kərbəlanı oradan danışırdı. Adamı ürək partlayır. Mən danışıram özüm, bunu deyəndə özümə baxıram, görürəm, taqətim yoxdur. Hələ bu sözü belə eşitmək. Bunun gözündən pərdələr çəkilə Kərbəlaya baxırsan. Necə baxarsan sən Allah? Bir dənə səhnəsinə baxa bilərsən, bir dənə sual. Deyərlər o səhnələrdən birini seç, ona bax. Hansını seçib, baxa bilərsən. O bir nəvər alimə dedikləri, dedilər Kərbəlada olsaydın. Kərbəlada olsaydın, nə deyərdin düşmənlərə? Cavabnama. Deyərdim sizə, and verirəm Allah, düzdəcə olar Allah. Bilsəydilər, eləməzdilər. Zahirdən bunu Allah deyirdilər. Bəziləri Hüseyni öldürüb cənnətə gitmək istəyirdilər. Niyyəti buydu. Dedi, nə deyərdin? Deyərdim sizə, and verirəm Allah, rüqəyyanı vurmuyor, məni vurun. Deyir, Hüseyni gördüm Aşura'da, o andaki bəla göydən yağış kimi yağırdı. Amma elə şükür eləyirdi ki, heç biz neymət veriləndə o cürünə şükür eləmirik. Böyük sözdür. Rızan bi qəzavik, təslimən li əmrik. Razıyam amən ya Rabbəl aləmin. Narazı deyil, amən mən səndən. Mən bunlardan narazıyam, səndən narazı deyil. Təslimən də əmrik. Təslimən qabağında. Peyğəmbərlər gəlirlər insanları ali dərəcəyə qovuşdursunlar. Onların dərdi, peyğəmbərlərin dərdi insan dərdidir. Ayəsini də deyirəm sizə, maraqlı bir ayə. Musa peyğəmbər deyir, Ən əddu iləyə ibadəllah. Allahın bəndələrin verin mənə. İnni ləkum rəsulun əmin. Onlar mənə əmanətdir. Şüz yoxdur, onlar verin mənə. Bunlar mənə əmanətdir. Allah rəsulu səni özünə əmanət bilir. Biz onun əmanətiyik. Elə bir sənə belə deyək də, qonşu deyir, məktəbə gelsən, uşağı aparırsan, mənim də oğlumu apar da bir dənə. Sən də deyirsən, yaxşı götürürsən, bunu əlindən tutursan, əmanət daxı qonşun uşağıdır. Əlindən tutursan, iki möhkəm ki, yoldan keçirdin, ay Allah, bu əmanətdir, əsirsən də üstündə. Allah şahiddir, Həbibullah üstümüzdə elə əsir. Bunlara bir şey olmasın. Böyütmürəm, ha? Böyütmürəm. O qədər narahat idi, taha. Və mə ənzəlnə aleykəl Qur'an, əli təşqə, Peyğəmbər bu qədər özü əziyyəti salma. Allah deyir, Peyğəmbəri, da bəsdir, bəsdir. Gecə gündüz ağlayır ümmət.
Bu dediğimi qiyamətdə görərsiniz. Hamı deyəndəki nəfsi və nəfsi, ilahi məni qoru, Peyğəmbərimiz orada ümməti, ümməti, ümməti. Əsir üstündə. Əsir üstündəki bir şey olmasın sənə. Peyğəmbərlər gəlir insanlara Allaha aparan yolu göstərsin. Bir dənə yol var insanın Allaha qovuşması üçün. Bütün yollar təfərrüatdır, atın hamısını kənara, bütün yollar dalandır. Gecə sən gecə dayanacaq. O, bəzi adamlar deyir, filan bir şey, məsələn, maşınım olsun da ondan sonra heç nə istəməyəcəm. Atasına deyir, bir dənə bunu da al, mənə qutardım səndən. Onu da alır. Bir dənə qurban olun, bir dənə bağdal, qutardım səndən, onu da alır. Qutarmayacağım o. Bütün yollar dalandı. Başqa şey axtarır, maşınla, evlə bir tər həll edir. O da görür, o deyil. O deyil. Bir dənə yol var. O yolun da xəttin peyğəmbərlər çizir. Allah çizir peyğəmbərin əliyinə. Ondan başqa yollar hamısını qoyun kənara. Bax elə. Axı insan elə bir varlıqdır ki, daim kamilləşmə ərəfəsindədir, bitmir yolu. İnsan elə bir varlıqdır ki, daim kamilləşir, daim. Ona görə ona elə bir xətt vermək lazımdır ki, o yol bitməsin. Bu dünyada müvəqqəti də axı dar bir çərçivədir. Hara gelsən, qutaracaq da bu dünya. Bu yer kürəsi, hara gecəsən? Getdin dayandı. Getdin dayandı. Amma içim dayanmaq istəmir. Bu dünya sənin içi və adekvat deyil, uyğun deyil. Tükənir. Sən daim kamilləşmək istəyirsən. Bunun da bir dənə yolu var. Allaha qovuşmaqdır. Allaha aparan yol tükənməz bir yoldur. Çünki sonluğu Allahdırsa, Allah tükənməz bir varlıqdırsa bu yol da tükənmir. Peyğəmbərə gəlir insanlar o yola salır, deyir get. Olur hərdən. Bir nəfərə belə misal çəkim də sən. Deyir, bir dənə yolu göstərdə. Deyirsən, gəl. Sürürsən, deyirsən, bu düş arxamca, düşür. Deyir, belə get. Sonra belə get, göstərir, belə get. Sonra düz yola salır insanı, deyir, bax, düz gedə inşallah. Da, get məqsədə açar. Düz, ya hər an Peyğəmbərə ehtiyacımız var, amma bir misal idi. Peyğəmbər elə o şəxslərdir, gəlir, deyir, bax, belə, belə get. Ha, deyirsən, şükür Allah, yolu tapdım ki, itib qalmışdım. Peyğəmbərsiz bəşər itmiş bir uşağa bənziyir. İtib qalıb çöldə. Axtarır. Hey o yana gedir, hey bu yana gedir, axtarır. Peyğəmbərlər gəlir sanki göstərir. O uşaq tohid ağuşu axtarır. Peyğəmbərlər gəlir yolu göstərir. Deyir, ged ora. Ora, hə, o tərəfə getmə. Əşşimalı vəli yəminu məzəllə. Sağa da geçsin azıcaysan, sola da geçsin azıcaysan. Ət-tari qolü vustahi əl-cadda. Bu yol, baba bu yol. Aparacaq sən Allaha. Bax, Peyğəmbərlərin ən böyük möcüzəsi budur ya. Nədir? Bir cümlə. Adi insanı, ali insan eləyir. Bütün möcüzələri müqəddimə xarakterlidir. Bir dənə möcüzə üçün. İnsanı kamil insan eləsin. Möcüzə deyə bu. İnsanı dəyişmək, valla möcüzədir. Dəyişildi. Bəşəriyyəti dəyişir. Möcüzədir bu həqiqətən. Bir müstəyidin bir kitabında oxuyurdum. Əbu Zər haqqında yazır. Deyir, Əbu Zər kobud bir insan idi əvvəli. İnsanı ali dəyərlərdən uzaq düşmüş bir insan idi. Peyğəmbər bu şəxsiyyəti necə tərbiyə elədi ilahi? Hardan hara Əbu Zəri gətirdi? Hara gətirdi, çıxartdı? Axırda da bir dənə cümlə dedi. Dedi, bu Asman Əbu Zər kimi düz danışan görməyib. Peyğəmbərin şagirdi dələ bu. Əlinin şagirdi dələ bu. Hara gəldi çatdı ilahi Əbu Zər? Peyğəmbər onun üçün bir cümlə işlədir. Hansı məqama gəldi çatdı ki, elə ki sürgün elədilər, Əli əleyhissalam gəldi, İmam Həsən gəldi, İmam Hüseyn gəldi, 3 dənə imam gəldi yola saldı ona. Get Əbu Zər, İmam Hüseyn ona əmi deyirdi. Hara gəldin çatdın Əbu Zər?
möcüzə deyil bu. Kaş o möcüzədən indi də bizə də eləyərlər. Öz payıma deyim. Bir ona bir gözünün ucu ilə baxa. Əbazələ ki, hər dan baxır deyə, bizə də bir elə baxa. İlahi bu ev, ya Rasulallah, ya Həbibəllah. Bu evlərdə oturanlar var, hərisi bir. Onların evinə bir göz ucu baxsan, nə olar? O evlərində olan çətinliklər, o problemlər, müşküllər, ailələr var ki, biri digərinə yola getmir. Bir dənə göz ucu baxsan, ya Həbibəllah bəlkə. Möcüzə baş ver orada. Kişi qalxı həyat yoldaşıyla, həyat yoldaşı qalxı. Həyat kişiyle birdən-birə barışa, hər şey bitər. Ya Resulallah, möcüzədir. O həddə gəlib çatır Əbazər ki, da Peyğəmbərdən sonra bir nəfər ona bir pul göndərir. Deyir, çatdır bunu Əbazərə. Quldu o da. Deyir, ver Əbazərə. Gətirir, çatdırır Əbazərə. Əbazər deyir, bu nədir? Deyir, pul. Səni üçün gətirmişəm. Deyir, niyə mənə ki? Başqasına niyə yox, mənə? Deyir, nə olar götürür, daha sonra sorğusalım, deyir, o götürmərəm. Bu deyir, o deyir, deyir, götürmərəm. Axırda Əbazərə bir cümlə deyir, deyir, Əbazər, mən o adam ki məni götürüb, bir qulam, onun quluyam. Deyib, əgər bunu Əbazərə verə bilsən, azad olacam. Sən məndən alsan, olacam azad. Əbazər də bir cümlə deyir, düzdür sən azad olarsan, kuntu ənə riqqən, mən qul olaram onda. Peyğəmbər gəlin məni azad insan elədi. Təzdən qayıtmaram o günlərə. Mən heç öz nəfsimin qulu deyiləm. Xeyr olun. İnsan değişilir. İnsan değişilir. Çevril olur mənəvi bir insan. Bir duası ilə səmanı titrədir. Duası ilə değişir aləmi. Bu uzaq da öyle mən öz dostlarımda görmüşəm ki, gedib səcdiyə dua eləyib sabahlı. O qədər ki, insanı cılılaşdırıb bu dünya, belə bir mənəvi tərəfindən danışanda insanın nağıldı bu. Niyə nağıldı ki bu insan? İnsan yalnız bu bədəndən ibarət deyil ki, onun bir ruhu var bədəninə sığmaz. Vəhid Xorasaninin dilindən deyim, sağdır o müçtəyid. O deyirdi ki, bir şəxs var idi, Mirzə Həbibullah. O deyirdi, mən onun adından danışıram. Deyir ki, o şəxs elə bir həddə gəlib çatmışdı ki, o insanlar ki, məsələn, bir xəstəliyə tutulurdu, həkimə yerdi, həkim deyirdi, yox. Bu gəlirdi, bir əlini qoyurdu, bir dua eləyirdi. Allah sevir də bu insanı da, duasını eşidirdi. Böyle əlini qoy, bir dua eləyirdi. Allah da isə Allah şəfa verərdi. Axırda deyib, buna sual verdi ki, Mirzə Həbibullah, necə gəldin, çatdın bu məqama? Cavab. Dedi, 40 il idi, Məşəddə yaşayırdı, İmam Rızanın zahiri olmuşam hər gün. Deyəsən, xidmət edirdim də. İmam Rıza dedim, ürəyim darıxdı İmam Rıza üçün. Allah, bu günləri qaytara bir də o şəxsi bir ziyarət eləyə yaxından. İmam Hüseyni, İmam Rızanı, Əbəl Fəsağanı. Dua da eləyirəm. Yəni, qəlbinizə bir amin deyin. Yəni, darıxmısınız da hamısınız da, mən bilirəm. Mən düzdə indi görmürəm buradan orası, amma elə bilirəm darıxmısınız. 40 il zahir oldum. Bir xəstəliyə tutuldum. Bir xəstəliyə tutuldum. Sağalmırdım. Özü deyir ha. Dedim, axırda ki gördüm daha hər yerdən ümid üzülüb. Dedim, ağacan, 40 il zəvvarın olmuşam. Mən bunu eləmişəm. Sən nə inəyərsən məcun? Dedim, yatmışdı, bir yuxa görmüşdü. Ve gördüm ki, İmam Rıza gəldi bir təbəssüm elədi. Bir dənə gül əlində. Əli əlmə deymədi. Gül uzatdı, gülü götürdüm. Həmən gülə deyən əl deyir qəlblərə, xəstə qəlblər şəfa tapır. Gör o kimdir, İmam Rıza kimdir. Baba, bu möcüzə insan bu, belə bir həddə gəlir çatır. Bəşəriyyət özü değişilir, mələkdən də üstün olur.
Deyəndə dünya o qədər çirkava bulaşıb ki, belə şeylər, belə qeyradı gəlir. Bu nə deyir? Peyğəmbər Meyraca getdi. Meyrac? Necə ye? Bu necə olur? Bir alim demişkən. Deyir ki, bizdən sübut istəyirlər ki, Peyğəmbər necə Meyraca getdi mənəvi səmalara. Deyim, bunun üçün bizdən sübut istəməyin. Bizdən başqa şey üçün sübut istəyin. Nə üçün? Bizdən sübut bunu istəyin ki, o ülvi ruh, o əzəmətli insan, o uca şəxsiyyət mənəvi səmalarda necə nazil oldu bu dar dünyada yaşadı. Möcüzə budur ya, o cürlə şəxsiyyət düşüb bura ki, bizim əlimizdən tutsun qaldırsın. Burada necə sıxılmadı o? Necə dözdü burada? Quran deyə deyir, unzilə məh. Necə Quranı nazil eləmişəm, Peyğəmbər də nazil oldu ya. Mənəvi səmalardan sanki. Mənəvi mənadı da. Doğuldu belə, dünyaya gəldi, aydındı. Ruhən, ruhdan söhbət gedir. Süzdüyüsüz ora necə getdi, mənəvi səmaya ruhən getdi. Mən deyirəm, necə gəldi bura? Möcüzə. Bu da çətin. Elə bilmirsiniz nəyə bənziyir? Bir nəfər məcburdur, iş, məsələn, axtarır, tapa bilmir, başqa yerə gedir, bir başqa ölkəyə işləməyə gedir. Uşağı üçün darıxır, dostları üçün darıxır, yaxınları üçün darıxır. Orada ona qalmaq biraz narahatdır da. 5 günlük gəlir təzdən öz ailəsi ilə görüşməyə. 5 gün ailəsi ilə qalır, sevinir. Bir nəfər oradan sual verir ki, necə dayanırsan burada? Yəni, bu necə olur? Orada üçün darıxmırsan? Buna bu sual verməzlər ki, hələ bu buradaydı da, bura üçün. Buradaydı onun məkanı. Buradan ayrılmış, elə bura üçün darıxırdı. Əziz Peyğəmbərimiz uca bir məqamdan gəlib ki, bəşəriyyət ucaltsın. Ona görə Allah nə deyir Peyğəmbər haqqında? Deyir, ləqəd mənnəllâh ələl-müminin izbə'əsə fihim rəsulə. Allah deyir, minnət qoymuşam sizin boynunuza, Peyğəmbər göndərmişəm mən. Mən nə? Minnət qoydum sizə, böyük neymətə deyirlər. Sizə Peyğəmbəri göndərdim yer üstünə. Bəli. İndi belə bir şəxsiyyətə qarşı üsyan edirlər. Belə bir şəxsiyyətin başına Allah mənə bağışlasın, kül tökürlər. Ayağının altına tikan səpirlər. Şəxs deyir, Peyğəmbəri gördüm, bazarda deyir, la ilahə illallah, Əbu Ləhəb arxadan daş atır. Biri daş atır, biri kül tökür, biri tikan səpir. Birində eşidim sizə yeri düşüb, bəlkə də qəlbimi Allah saldı, ona görə deyirəm. O kül tökənlərdən biri xəstələnmişdi ya. Peyğəmbər dedi, nə vaxt başıma o külü tökmür, alı filan gəz, nə oldu buna? Yəni, nə solub ona? Deyişilib bəlkə, tövbə edib. Deyilər, yox, xəstələnim. Deyil, xəstələnib, deyil, bəl. Deyil, gedib ona baş çəkək. Kimə ona deyir, hə, gedib bir baş çəkək ona. Çünki bilir Peyğəmbər islah ondadır. Adam var, islah ondadır. Ona baş çəkməyə dəyər. Peyğəmbər gəldi. O şəxsin kimdir gələn, dedi Peyğəmbər, Peyğəmbər, ədiyalı çəkdi üzünə ki, görməsin. Ya Həbib Allah, ya Həbib Allah. O belə eləyir bu ümmət, bir qismi belə eləyir. Hədisdə var, bu hədisi deyim sizə. 4 dənə günah var ki, bəlası dünyada gələr, ahirətə qalmaz. Bələ burada gələcək. Deyim, yadda saxlayın, bir. Bir nəfərə yaxşılığı eləsən, o pisliyə edir. Bir vaxt ki, yaxşılığı eləməsən, birdən-birə pisliyə edir. Sonra yaxşılığı eləsən, o sənə pisliyə edir. İki, sən zülm eləməmsən filan kəsə, o sənə hey zülm eləyir. Üç, bir nəfərə söz verdin, o da sənə bir söz vermiş. Sən əməl eləmsən, o eləmir. İndi bir vaxt gecikər, nəsə olar, gələr deyə bağışda onunla bildim ha. Qərarlaşıb eləməyəcəm. Bəlası burada gələcək. 4. Bir növər, qohumları nə əlaqə qurmağa çalışır, amma qarşı tərəf qırır əlaqəni, qohumluq əlaqəsini. Deyib, bəla dünyada gələcək. Peyğəmbər gəlir, ümməti Allaha qovuşdursun, onların bir qismi ondan vuruşur. Vuruşur. O döyüşlərin birində idi. Əsirlərin bəzisinin əli qolu bağlanmışdı, qarşı tərəfdən tutulmuşdu. Peyğəmbər gülürdü,
Dedi, neyə gülürsən? Hə, gül də, hələ gülməyin vaxtıdır da. Bu vəziyyətimizi görüb gülürsən. Deyə, ona gülmürəm. Sizin əl qolunuzu bağlayıb cənnətə varmaq istəyirəm. Gülməli tərəf budur. Mən siz cənnətə varmaq istəyirəm. Belə siz gəlmək istəmirsiniz. Mən vəziyyətinizə baxıram. Belə də vəziyyət olar. Bir sən nəyə bənzəyir? Elə bil ata can qoyur övladın yolunda. Övlad olur nanəcib. Baxır mənə deyir, vay, vay, vay. Mən səndən başqa cür oldum, sən mənə neynirsən. Cavanlar, cavan oğullar. Peşman eləməyin atavızı, narahat eləməyin atavızı. Qoşulub bəzilərinə bəzi işləri görməyin ki, bədbəxt eləyərsiniz özünüzdə, ailəvizdə, atavızı da. Bildiniz nələrə deyirəm. Cavanlar, narahat eləməyin atalarınızı, analarınızı. Gedib bulaşmayın o çirkaba ki, ondan sonra çıxa bilməyəcəksiniz. Yox, gedim eləyim, sonra sübut eləyəcəm ki, mən çıxa bildim. Etməyin belə şeylər. Şeytan vəsvəsidir. Bədbəxt eləməyin özünüzdə, ailəvizdir. Ata baxır, övladı ağlayır. Mən görmüşəm, ya atalar. Gəlib görüşüblər mənimlə, ağlayır. Deyə övladım belə. İndi gəl bu tərəfə. Peyğəmbər baxır, bəzi vaxtlar ümmət ağlayır. Mən neynədim bunlar üçün, bunlar neynir mənə üçün. O da müşahidə edir axı bizi. Peyğəmbərlərin hədəfi böyükdür. Gördünüz mü, hədəf nədir? Şəxsi və dünyavi hədəflər üçün yaşamırlar. Bu sözlərimə yaxşı qulaq olsun. Hər bir insanın həqiqəti onun istək, fikir yolundan ibarətdir. İnsanın kimliyi onun hədəfindən ibarətdir. Şəxsi hədəflər, şəxsi ambisiya insan öləndə o da ölür, dəfn olur gedir. Yalnız öz həyatını yaşayan adamlar var. Olan ölməyi ilə hədəfləri də ölür gedir, itibat olub gedirlər. Biz bu dünyaya gəlməmişik. Gəlib 70 il yaşayıb ölüb çıxıb gedək, ayıb deyə. Biz bu dünyaya gəldik ki, iz qoyub gedək. Müqayisəsi pis çıxar, başqa məxluqatla onda fərqin oldu. Onlar da iz qoymadı, getdi bizdə. Bəşər gəlib ki, iz qoysun, getsin. Peyğəmbərlər gəlib iz qoyub getdilər. Bəli, bu izlər peyğəmbərlərin izi itibat olub gedə bilər. Əgər onun yolunda səy göstərənlər olmasa. Aşura nübüvvətin izini qorudu. Aşura nübüvvətin izini qoruyan bir məktəbdir. Aşura nübüvvəti zühura vəsl eləyən bir məktəbdir. Bəli. Deyə bilirəm, Beysətdən zühura. Aşura bunu ona vəsl eləyir. Bütün peyğəmbərlərin hədəfi zühurda reallaşacaq. Aşura bu qədər əzəmətlidir. Hüseyn məclisi bu qədər qiymətlidir. Hüseyn əzadarı ona görə bu qədər dəyərlidir. Aşurada şəhid olanlar dəyərlidir. İlahi, onlar kim idilər? Necə adların tarixi yazdılar? Kim idilər? Püş gəldi, onlara düşdü. Belə deyərdi. Necə də yazdılar? İlahi, hərdən deyirəm, ha, olan bəsi yolda, məsələn, biri var idi də, Vəhəb. Yolda neçə gün içində o, xristiyan oldu, müsəlman gəldi, adını yazdı tarixə. 20 günə deyişlər insan, bu cürün özə deyişlər, tarixin nəbzin deyişər. Sən demə, mümkün imiş 20 günə deyişmək, 10 günə deyişmək. Sən demə, bu 10 günlük bizə deyişə bilər. Bizə deyişə bilər. Kimdir bunlar, ya Rəbbəl aləmin? Nə deyim? Olan bəhsi, bilirsiniz də, bilmirəm nə baş verdi. Züheyr ibn-i Qeyn eşidmişsiniz tarixdə, hə? Eşidərsiniz. Züheyr ibn-i Qeyn o qədər də xoşu gəlmirdi, ya İmam Hüseyn'dən əvvəl-əvvəl.
Mədinədən ki çıxmışdı, karvan Kufəyə tərəf gedirdi. Bunda karvanı sərvətli bir insan idi ya. Bunda karvanı gedirdi. Allah Allah eləyirdi ki, bir dənə Hüseyn məni çağırmasın. Bəzi vaxtlar Allah sən saydığını say. Allah elə bir çəkir bunu. Get. Oturmuşdu, yeməyin yirdi, xeyməsini qurmuşdu. Birdən bir nəfər gəldi Hüseyn Əleyhisselamın tərəfdarlarından biri. De, Züheyr, Hüseyn səni gözləyir. Züheyr başını saldı aşağıya. Salam olsun Züheyri Züheyr eləyən o xanıma. Salam olsun o xanıma. Yeri var buradan deyək ona. Xanım kimiydinsə Züheyri Züheyr elədin. Qayıtdı Züheyrə ki, Hüseyn səni çağırıb get gör nə deyir. Ayıb olar. O xanım kimdir? Qurban olum onun fədakarlığına. Mən öz günahkar canımı deyirəm. Qurban olsun mənim bu günahkar canım. Onun o fədakarlığına. Kim idin sən? İlahi. Həyat yoldaşı deyir, get. Getdi və gəldi. Üzü gülürdü. Nə deyib ona İmam Hüseyn? Nə deməyib bilmirəm. O qədər də yazılmayıb. Yəqin ki, bir gözünün ucu ilə baxıb Hüseyn. Züheyrə, Züheyrə elədi Kərbəla şəhidi. Cadın yazdı ora. Züheyrin adı əvvəldən yazılıb yəni ki. Getdi. Və şəhid oldu. Ona görə bu şəxslər əzəmətlidir. Əhl-i beyt də heydir. Tapşırıb bizə bunlara gözyaşı tökməyi. İmam Rıza görün, İmam Rıza deyir ki, elə ki deyir, Məhərrəm ayı daxil olurdu. Mən atamı, İmam Musa Kazım əleyhissalamı üzünü gülən görmürdüm. Gör nə qədər dağ çəkib bunlara aşura. İmam Zaman əleyhissalam bir dənə sözünü deyim sizə. Deyir, vəqqət əcibət min səbrikə mələikəti səmavat. Hüseyn, cəddim. Göyün mələkləri də sənin səbr və təəccüb edirdi. İndi dövrün imamı da narahatdır ya, qəmlidir, bilirsiniz. Bax, bu söz ki, qəmlənirsiniz ha, elə bir söz elə belədir. Söz yox, indi bütün aləmdə elə bir yer yoxdur ki, orada Hüseynə qəm olmasın. Çünki İmam Zaman qəmlənib. Onun qəlbinin qəmidir, səpələnib bizim qəlblərə. Adam bir dənə adamı itirir, bir il ağlayırıq, iki il ağlayırıq. Özümüzü tanıyandan Hüseyni ağlayırıq amma. 70 ildə ağlayacaq. Bu Hüseyn kimdir? Hələ ağlayırıq. Öz dərdlərimiz, atamızı itirmişik. Ağladıq, demirik ya ağlamırıq, ağladıq. Amma bu Hüseyni elə ağlayırıq, bir başqa bir şeydir də bu. Bunu Allah eləyib. Amma ağlayanlar, o gözü dolanlar, bilirəm də. O gözü dolanlar, bir dənə müjdə hədis deyim sizə İmam Sadiqdən. İmam Sadiq səcdəyə gedib ağlayırdı, bir üstünə deyirdi. Nə dua eləyirdi. Hüseyni ağlayanlar üçün dua eləyirdi İmam Hüseyn əleyhissalam, İmam Sadiq əleyhissalam. Birdən de söz ki, Allah mənə xeyir nədə onu nazil elə. Belə dua eləmişsiniz. Allah xeyir nədə onu elə də mənə. Nə verər Allah sizə? Hədis budur. Mən əradəllah bixil xeyir. Kimi Allah bir xeyir vermək istəsə, qəzəfə fi qəlbihi xubbələ Hüseyn. Qəlbinə Hüseynin məhəbbətini atar. Dedin, xeyir, xeyir budur. Ged yaşadın. Bir dənə qəlbimizdən keçirdim, bab, elə bir dua. İlahi, xeyir nədə onu mənə ver. Bir qəlbimə bax, gör, deyişildin yoxsa yox. Bir saniyə, 5 saniyə bundan qabaq ki, Hüseynə məhəbbətlə artım var yoxsa yox. Qəsəfəfi. Hüseyn can, canımız sənə fəda olsun. Bunda deyim ki, içimizdə ikinci müsibət asta-asta. İmam Baqir deyir, Hüseynin rozəsi olan yer cəddim Hüseynin qəbrinin kənarıdır sanki.
Ceddi Hüseyin'in kalbinin kenarıdır sanırım. Biri geldi İmam Sadık'ın yanına, İraq'dan gelir dedi. Ya misme, adım İsmail dedi. Bəli, ente min ahlil İraq. İraq'dan gelmişsin. Qultu naam, bəli. İç söz. Ama tatı qabrı ala Hüseyin. Hüseyin'in qabrına getmişsin. Dedi, yox, gedə bilməmişəm, səbəbi var idi. Dedi, heç olmasa Hüseyin'in müsibətinə qulaq asırsan. Qultu bəla. Dedim, bəli ağacan, hə, ona qulaq asıram. Hüseyin'in müsibətinə qulaq asıram. Ağlayıram, vallahi o qədər ağlayıram. Yemək yadımdan çıxır. İmam Sadiq'in sözü. Rəhmək Allah, Allah səni rəhm eləsin. Bəh, bəh. Rəhmək Allah, Allah səni rəhm eləsin. İndi İmam Zaman Əleyhisselam deyir. Rəhməkumullah, Allah sizə rəhm eləsin. Sağ olun, Ceddi Hüseyin ağlayırsınız. Rahimekumullah. İmam Zaman da bizi dua edir. Ağacan qurban olaq, sənin bu günlərdə o sınan qəlbə və ya sahib eləsir və zaman. Ya sahib eləsir və zaman, bir qapı döymək istəyirəm. Bu məhcisin sahibi sənsən, sənlə icazə alıb sonra döyürəm. Sahib eləsir və zaman. Ceddi ve məhcisidir. İcazə verərsən yəqin ki. Əs-səlamu aleyk. Ya Babəl Həvayic. Ya Əbəl Fəzlil Abbas. Ağacan salam olsun sənə. Onlar hacətlərimizi biraz qoyasın kənara, bir dənə Əbəl Fəzl ağanı özü ilə danışaq. Sonra hacətlərimizi istəyərsin oradır. Deyirlər elə ki, Əbəl Fəzl, bunlar bildiyimizdir, amma sevirsiniz də bu rozələri bizdən zikri müsibədə, ona görə danışırıq. Mən özüm də elə xoşum gəlir. Nə mənada? Qəlbim dəyişir sanki görürəm. Bu mənada ya, belə çətindir. Elə ki, Əbəl Fəzl dünyaya gəldi, gətirdilər, verdilər Əl-Əleyhisselama. Götürdü Əl-Əleyhisselam. Övladı olanlar, övladımızı verəndə neyinirsiniz birinci? Yəqin ki, adam alnından öpər, üzündən öpər. Əbəl Fəzl ilk qollarından öpdü. Umurbənin baxdı qırağdan dedi, Əli, axı balamın qollarına nə olub ki? Niyə qollar axı sağlamdır, yaxşıdır? Umurbənin, bəli, bu qollar qələm olacaq Hüseynin yolunda. Ay ədəbli Əbəl Fəzl. Qardaş demirdi ya. Dedi ya Seyyidi. Ay Hüseyn, ay Mövla, Ağacan. Kim ki dərdi olurdu Hüseynə demək istəyirdi. Birinci gəldi Əbəl Fəzlə deyirdi axı. Əbəl Fəzlə gəlib belə deyirdi ya Seyyidi. Bir ədəbləndi yanırdı qabağında. Ya Seyyidi. Bəli Əbəl Fəzl. Ağacan bir söz demək istəyirəm. Falan kəs bir söz deyib. Əbəl Fəzlə ağa, onlar biz də sənə bir söz deyəsək İmam Hüseynə. Biz de sana böyle deyirik, ya Seyyidi, ve Mevlay. Ağacan, Hüseyin'e salamımızı çatdırarsan, ağan onlar salamımızı çatdır. Dünən çok istəyirik onu. Çok istəyirik biz Hüseyin'e. Çok istəyirik. Allah şahiddir, çok istəyirik. Bəli, bu şəxsiyyət bir yerdə, bir yerdə daha da ya Seyyidi demədi. Mən tavsiyada danışacağım, bu hissəsini ama burada danışıram. Elə ki, ağa yıxıldı yerə. Ağa yıxılandı yerə dedi. Ya əhak ədrikli. Qardaş, çatdır özümü. Hüseyin deyilə, qaça-qaça gəldi, qaça-qaça. Qaça-qaça gəldi, səhnəni gördü, necə dözdü bilmirəm. Səhnə çox mənzərə, çətin mənzərə idi. Gəldi, gördü, qollar yoxdur. Əbəl Fəzl ağa gözlərin baxmaq istəyir, amma biraz baxa da bilmir. Bir cümlə işlətdi. Hüseyin can, bəli, qardaş, bəli, bu gözümün qanın silsin, yaxşı olar. Bu gözümə görə deyil, əmə səni bir doyunca baxım son anlardır. Son anlardır.
Eyvah, gedək Mədinəyə tərəf. Ümmülbənin çarvanı gözləyir. Ümmülbənin Əbülfəz anası Ümmülbənin çarvan gözləyir ki, gəlsin. Əbülfəzin oğlunun əlindən tutub, balaca oğlunun əlindən dayanıb. Çarvan gəlir o tərəfdən. Hansı çarvan? Zeynəb çarvanı. İmam Səccad gəlir. Elə çarvan gəldi, çatdı yaxınlaşanda. Ümmülbənin iki sözü. Hüseynimdən nə xəbər? Dedilər, başın sağ olsun, Hüseyn dünyasını deyişdi. Elə bunu deyən kimi, Əbülfəzin oğlundan başına sığal çəkdi. Bala, başın sağ olsun, atom dünyasını deyişib o. Dedilər, biz demədik axı. Mən elə övlad tərbiyə eləməmişəm ki, Hüseyn şəhid olsun, oğlum sağ olsun. Elə, amma hey ağlayırdı Bəqidə, hey ağlayırdı Bəqidə. Gəlib diyanırdı qəbrin kənarına, bir sənə nə deyirdi? Deyirdi, Əbülfəz, balam. Qurban olaram sənə, eşitmişəm birinci sağ qolbu vurub saldılar yerə, düzdür yoxsa yox. Əbülfəz eşitdim, sol qolbu vurub salıblar, yoxsa düzdür yoxsa yox. Əbülfəz əmudla vurublar başıva, əmudla başa vuran. Əbülfəz deyirlər, atdan yıxılanda qolların yox idi, düzdür yoxsa yox. Xanım Zeynəb səndəmə arxadan qulaq asırmış, orada qayıt idi, Ümmülbəni, narahat olma, narahat olma. Oğlun yıxılanda anam Zəhra oradaydı, aldı ağuşun Əbülfəz. Əlaq lənət.